Xırdalan şəhəri Osman Sarıvəlli küçəsindəyik. Bu küçənin bir çox problemi var. Onlardan biri də yolsuzluq problemidir. Sakinlərin sözlərinə görə buradan hər dəfə avtobus və hansı nəqliyyat vasitəsi keçəndə onların evləri möhkəm silkələnir. Elə buna görə küçədə olan evlərin əksəriyyətində çatlar əmələ gəlib. Sakinlərin sözlərinə görə buna səbəb ərazidən keçən nəqliyyat vasitələrinin çala çuxura düşməsidir. Mövcud vəziyyət sürücülərlə yanaşı piyadaları da çətinlik yaradır. Xüsusilə də axşam saatlarında. Çünki burada olan işıq dirəkləri sadəcə dekorasiya rolunu daşıyır. 25 ildir mən buradayam, burada yaşayıram. Yəni həmişə bu vəziyyətdə olub bizim yollar. İşıq elektrikləri çəkib qoyublar bir ildir. Bura magistral yoldur. Avtobus buradan, bu məhlədən işləyir. Gecə qaranlıq olur. Bura indi körpəsi var, xəstəsi var. Yəni qaranlıq olur. Yollar da bərbad gündədir. Yağış yağanda, qar yağanda mümkün deyil də, yəni bu vəziyyətdə gəzmək palçıq olur. Bir dəfə vurublar elektrik dirəyini, salıblar belə yarım vəziyyətdə, yəni düşmüş vəziyyətdə. Zəng eləmişik, gəliblər, bax, fakt gedin, baxın orada beton tökdürmüş görə. Belə olmaz, yəni qəza da olanda, hasarı uçurtdu biri, yəni maşınla keçəndə. Bunların yəni qabağını almaq lazımdır. Bu cür bərbad yollarda bu cür maşınlar işləyir. Niyə elə deyirsiniz, xarab olur? Xarab olur, əlbəttə ki, xarab olur. Baxın da, yolları bir dənə çəkin, baxın. Yəni, cəmaat özü də belə sıxması yazıqdır da, yəni məktəbə gedib gəlməyə çox çətinlik çəkirlər. Sakinlər iddia edirlər ki, yolda müvafiq qurumların ərazidə apardığı qazıntı işlərindən sonra bu cür mənzərə ortaya çıxıb. Düzdür, sonradan yol bərpa olunsa da görünür əvvəlki vəziyyətinə qaytarılmayıb. Amma qaytarılacaq. Hər halda məsələ ilə bağlı sualımızı ünvanladığımız Abşeron rayon icra hakimiyyətindən belə deyildi. Qurumdan ərazidə olan, amma işləməyən işıq dirəklərinə də aydınlıq gətirildi. Bildirildi ki, mövcud problem də tezliklə aradan qaldırılacaq. Səbinə Şükürova, Zaur Ağamir, İTV Xəbər.